Rusiyaya qarşı yüksək dəqiqliyə malik uzaq mənzilli qərb silahlarından istifadə NATO ölkələrinin Ukraynadakı döyüş əməliyyatlarında birbaşa iştirakı anlamına gələcək. Bunu Rusiya prezidenti Vladimir Putin jurnalist Pavel Zarubinə açıqlamasında deyib. Bununla da Vladimir Putin ilk dəfə Amerika Birləşmiş Ştatları və Avropa ölkələrinin Ukrayna silahlı qüvvələrinə Rusiyaya yüksək dəqiqliyə malik qərb silahları ilə zərbələr endirməyə icazə verəcəyi ilə bağlı məlumatlara münasibət bildirib. Prezident bildirib ki, Ukrayna ordusu belə silahlardan istifadə etmək iqtidarında deyil. Çünki bu yalnız peyklərin kəşfiyyat məlumatlarından istifadə etməklə mümkündür. Onları yalnız NATO və Amerika Birləşmiş Ştatları verə bilər. Bu baş verərsə, qərb birbaşa döyüşlərdə iştirak edəcək.